Qazaxda mülki şəxs minaya düşüb, Baş Prokurorluq Daxili İşlər Nazirliyi və ANAMA'nın yaydığı birgə məlumatda bildirilib ki, 23 yaşlı İlkin Sarıyev heyvan otararkən minalardan təmizlənməmiş ərazidə piyada əleyhinə minaya düşüb. O, xəstəxanaya yerləşdirilib, vəziyyəti stabildir. Hazırda prokurorluq əməkdaşları tərəfindən hadisə yeri müayinə olunur və digər zəruri prosessual hərəkətlər icra edilir.